Dağlıq Qarabağ ifadəsi artıq arxaizmdir. Bu barədə yalnız tarix kitablarında bəhs edilə bilər. Azərbaycanın Ermənistan üzərində parlaq qələbəsi ölkəmizin ərazi bütövlüyünün bərpasını şərtləndirdi. Azərbaycanın təbəliyini qəbul edib bu ölkənin vətəndaşı kimi yaşayacaq erməniləri bundan sonra xoşgüzaran və firavan həyat gözləyir. Ermənistana isə hazırki reallıqla barışmaq və qonşularla xoş münasibətlər qurmaqdan başqa çarə qalmır. Ermənistan Dağlıq Qarabağ terminini artıq bir dəfəlik arxiv atmalıdır. Millət vəkili Arzu Nağıyev bildirir ki, ordumuz 44 günlük müharibədə Dağlıq Qarabağ deyə bir anlayışı yox etdi. Ali Baş Komandanın dəmir yumruğu bu məfhumu bir dəfəlik məhv etdi. Ona görə də Ermənistan artıq düşmənçilik mövqeyindən əl çəkməklə qonşularla normal münasibət qurmalıdır. Azərbaycan var, onun ərazisi var və qalib ordunun qalibiyyəti var. Buna görə də mən belə başa düşürəm ki, cənab prezident çox mühüm bir məsələyə toxundu. Ümumiyyətlə, bu Dağlıq Qarabağ məfhumunu nə ermənilər öz məqsədləri üçün istifadə etməməlidirlər. Beynəlxalq təşkilatlar da bunu dərk etməlidir ki, Azərbaycanda Dağlıq Qarabağ deyilən məsələ bitib. Millət vəkili onu da bildirdi ki, Ermənistan yaxşı olardı ki, Azərbaycana sərhədlərin müəyyən edilməsi istiqamətində iş aparsın, delimitasiya üzrə işçi qrup yaradılsın. Tarixi xəritələrlə, eyni zamanda hərbi xəritələrlə, müxtəlif GPS navigatorlar vasitəsilə məhz bu məsələni həll edirik. Və Ermənistanla Azərbaycan arasında delimitasiya və demarkasiya eləmək üçün mütləq şəkildə 10 noyabr sazişinə uyğun olaraq bir komissiya yaradılmalıdır. Azərbaycanın əsas məramı məqsədi öz sərhədlərinə çıxmaqdır və bu sərhədi bərpa edir. Gələcəkdə kommunikasiyaların işləməsi üçün, eyni zamanda dəhlizlərin işləməsi üçün, bütün bu proseslərin işləməsi üçün bu mütləq şərtlərdən biridir. Millət vəkili Cavid Osmanov bildirir ki, Azərbaycana yeni regional və ya beynəlxalq layihələrin icrası üçün Ermənistan lazım deyil. Bu prosesdə Ermənistan özü gələcək inkişafını təmin etmək üçün maraqlı olmalıdır. Azərbaycan qonşuları ilə bütün kommunikasiyaları qurub, enerji xətlərini çəkib, ən vacib nəqliyyat layihələrini icra edib. Cənab prezidentimizin də qeyd etdiyi kimi, Ermənistan əgər yeni əməkdaşlıq platformalarına qoşulmaq istəyirsə, ilk növbədə əlbəttə ki, qonşularından bununla bağlı xahiş etməlidir. Əlbəttə ki, artıq işğalçılıq siyasətindən, işğalçılıq ritorikasından əl çəkməlidir. Azərbaycanın ərazi bütövlüyünü tanımalıdır və qonşularına ərazi iddialarından çıxış etməkdən əl çəkməlidir. Millət vəkili onu da bildirdi ki, Ermənistan 30 illik işğalçılıq siyasəti nəticəsində özlərini digər dövlətlərdən asılı vəziyyətə salıb. Bugün Ermənistan müstəqil siyasət yürütmə iqtidarında olmayan bir dövlətə çevrilib. Ermənistan elə bir vəziyyətə düşüb ki, yalnız Azərbaycanın diktəsi ilə yaşamaq, inkişaf etmək şansı qalıb. Kərəm Ələsgərov, Əziz Əzizov, Şəlalə Qəşirinova, ATV Xəbər.